Bugün Dövlət Təhlükəsizliyi Xidmətinin N saylı hərbi hissəsində gənc əsgərlərin növbəti qrupu vətənə sədaqət andını qəbul ediblər. Dövlət Təhlükəsizliyi Xidmətinin N saylı hərbi hissəsində gənc əsgərlərin vətənə sədaqət andı qəbul etmələrinə həsr olunmuş növbəti təntənəli tədbirin iştirakçıları ümummilli lider Heydər Əliyevin əziz xatirəsini ehtiramla yad etdilər, abidəsi önünə əkil qoydular. Döyüş bayrağı sıra meydanına gətirildi. Şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Dövlət himni səsləndirildi. Sonra gənc əsgərlər təntənəli sürətdə hərbi andı qəbul etdilər. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Mədəd Quliyev, Ali Baş Komandan İlham Əliyevin adından hərbi hissənin şəxsi heyətini və valideynləri təbrik etdi, zabit və əsgərlərə vətəni müdafiə etmək kimi şərəfli və məsuliyyətli xidmətlərində uğurlar arzuladı. Müasir Azərbaycanın banisi, ümummilli lider Heydər Əliyevin dövlət müstəqilliyinin qorunmasında göstərdiyi misilsiz xidmətlərdən danışan General Polkovnik Mədəd Quliyev qeyd etdi ki, Prezident İlham Əliyevin müdrik rəhbərliyi ilə həyata keçirilən uzaqgörən və məqsədyönlü siyasət nəticəsində regionun lider dövləti olan Azərbaycan uğurla inkişaf edir. Sarsılmaz xalq iqtidar birliyi sayəsində ölkəmizin beynəlxalq aləmdə nüfuzu artır, təhlükəsizlik təmin olunur. Qarşıda ölkəmizin ərazi bütövlüyünün bərpası kimi ən mühüm vəzifənin durduğunu qeyd edən General Polkovnik Mədəd Quliyev vurğuladı ki, bu məsələdə hər bir Azərbaycan vətəndaşı, o cümlədən Azərbaycan əsgəri üzərinə düşən vəzifələri yüksək səviyyədə icra etməyə borcludur. Sonra Dövlət Təhlükəsizliyi Xidmətinin hərbi qulluqçuları və gənc əsgərlər hərbi marşın sədaları altında təntənəli sürətdə tribun önündən keçdilər. Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə görülən tədbirlər Respublikanın müdafiə qabiliyyətini durmadan möhkəmləndirir, silahlı qüvvələrin hərbi texniki potensialını gücləndirir. Təsadüfü deyil ki, bugün Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasındadır. Bütün bunlar dövlət səviyyəsində ordu quruculuğunda aparılan məqsəd yönlü siyasətin nəticəsidir. Ölkəmizdə gənclər arasında hərbi vətənpərvərlik ruhu da çox yüksəkdir. Müasir Azərbaycan ordusunda xidmətləri ilə fəxr edən gənclərimiz lazım gələrsə vətən uğrunda canından belə keçməyə hazırdır.